28 oktyabr tarixinde ermeni terrorçularının Bərdəyə attığı raket nəticəsində həlak olan şəxslərin siyahısı məlum olub. 1. Bərdə rayon Ləmbəran kənd sakini 1961-ci il təvəllüdlü Qasımova Solmaz Sədrəddin qızı 2. Ləmbəran kənd sakini 1950-ci il təvəllüdlü Süleymanov Hümbət Süleymanoğlu 3. Bərdə şəhər sakini 1969-cu il təvəllüdlü Mustafayeva Leyla Elmir qızı 4. Çələbilər kənd sakini 1972-ci il təvəllüdlü Mirzəliyev Çərkəz Xanlaroğlu 5. Ağdam şəhər sakini 1972-ci il təvəllüdlü Hüseynova Gülşən Mehrab qızı 6. Çələbilər kənd sakini 1995-ci il təvəllüdlü Mirzəliyeva Tükəzban Çərkəz qızı 7. Bərdə şəhər sakini 1983-cü il təvəllüdlü Allahverdiyev Əskər Mahiroğlu 8. Bərdə şəhər sakini 1990-cı il təvəllüdlü Cəfərov Amil Faziloğlu 9. Nifçi kənd sakini 1969-cu il təvəllüdlü Hacıyev Fazil Hacıoğlu 10. Bərdə şəhər sakini 1975-ci il təvəllüdlü Əhmədov Mirsaqi Yusifoğlu 11. Bərdə şəhər sakini 1990-cı il təvəllüdlü Kazımov Dəyanət Tahiroğlu 12. Kürd Boraki kənd sakini 1986-cı il təvəllüdlü Əliyev Sadiq Sahiboğlu 13. Bərdə şəhər sakini 1984-cü il təvəllüdlü Abbasov Ruslan Məhəmmədoğlu 14. Bərdə şəhər sakini 1977-ci il təvəllüdlü Xıdırov İntiqam Ələmdaroğlu 15. Gəncə şəhər sakini 1991-ci il təvəllüdlü Şəfiyev Rəşad Vaqifoğlu 16. Ağdam rayon Quzanlı qəsəbə sakini 1990-cı il təvəllüdlü İsmayıllı Vasif Vaqifoğlu 16. Bərdə şəhər sakini 1940-cı il təvəllüdlü İskəndərov Yalçın Rizvanoğlu 18. Bərdə şəhər sakini 1947-ci il təvəllüdlü Quliyev Ağamoğlan Bəylərəoğlu 19. Bərdə şəhər sakini 1988-ci il təvəllüdlü İsmayılov Fuad İsaoğlu 19. Bərdə şəhər sakini 1971-ci il təvəllüdlü Mustafayev Məhərrəm Ənvəroğlu Erməni terroru nəticəsində Bərdədə baş verən hadisə zamanı xəsarət alanlara Allahdan şəfa diləyirik. Dünyasını dəyişənlərin ailəsinə, yaxınlarına və dostlarına başsağlığı diləyirik. Rəşadətli ordumuz bu yaşananları cavabsız qoymadı və bundan sonra da qoymayacaq. İşğal altında olan torpaqlarımızın son qarışı alınana qədər bu mübarizə davam edəcək.